Стоп, экотерра! Берегите природу! Экоциду нет, мониторим удар. Декабр 2022 yıl. Tarih 12 dekabr 2022 yıl. Azərbaycanlı qəhrəmanlar və qeyri-hökumət təşkilatı təmsilçiləri Şuşa şəhərində Laçın-Xankəndi yolunda aksiya başladı. Məqsəd Rusiya sülhməramlarının müvəqqəti nəzarətində olan ərazilərdə faydalı qazıntı yataqları, xüsusilə qızıllar, qızıl və dəmir mis maliyyətinin yataqlarının qanunsuz istismarına etiraz etmək. Aksiya iştirakçılarının sayı cümləyində artdı. Tələbləri daha qətiyyətli olaraq qaldı. Kəskin hava şəraiti onların əzmini qıra bilmədi. Bütün dünya gördü ki, Azərbaycan vətəndaşı işğaldan azad olunmuş torpaqların sərhədinə sahib çıxmaqda, erməni tağlarının torpaqlarımıza qarşı aparılan ekolojik terrorun qarşısını almaqda qərarlı var. Bu tarixi qürur və icanla yaşamaq üçün xalqımız uzun bir yol qət etməlidir. Torpaqlarımızın mənfur ermənilər tərəfindən çıxaldı vətəndaş müharibəsi ölkəmizi fəlacət əhvalına gətirib çıxarmışdı. Doğma yurtlarından qaçqın, köçkün düşmüş soydaşlarımızın mərkəzatına vəziyyəti daha da ağırlaşdırmışdı. Bütün dünya Azərbaycana qarşı törədilən cinayətlərə, haqsızlıqlara, işğal faktlarına səssiz qalmışdı. Haqq ədalətin bərpası üçün isə tarixə elə böyük lazım gəlmir. Azərbaycan xalqı öz sevimli dərdi olduğunu, Heydər Əliyev bir ölkəni idarə etmək zorundadır. Bu təkidin çağırışın arxasında sonsuz xalq etmək, millətin məhəbbəti və inamı dərdindir. Heydər Əliyev dərin zəkası, siyasi pazarları və qual məntiqi ilə hər şey qeynəməmək pazardır. Təcrübə, dövlət xadimi, sənayə nəticəsində ölkədə siyasi ictimai sabitliyi bərpa olundu. Bu önlər hakimiyyətin yenidən gəlişdiyi günlərində ordu quruculuğuna xüsusi diqqət edildi. Əlbəttə bu səbəbsiz deyildi. Torpaqları işğal altında olan xalq xoşbəxt ola bilməzdi. Ular nə Heydəriyyət, Dövlət Televiziyası və Radiosu ilə Azərbaycan xalqına müraciət edir və xalqın erməni təcavüzünə qarşı səfərbər olmağa çağırdı. Ümumilli lider Heydər Əliyevin xalqa müraciəti insanlarımızın, o cümlədən ordunun şəxsi heyətinin dinamisinin özünə qayıtmasından böyük olanlardır. Azərbaycanın ərazi bütövlüyünü bərpa etmək, suverenliyini, müstəqilliyini qorumaq, hər bir vətəndaşın, hər bir Azərbaycanlının əlində vəzifəsi qısa müddətdə bu ayıb komandalığa tabi olan nizami ordu formalaşdırıldı. Azərbaycanın silahlı qüvvələri möhkəm nizami nizam, yüksək böyük hüquqi ilə seçilən düşmənə sarsıcı zərbə vurmağa qarşı olan bir çevrilməyə başladı. Bunlar da Heydər Əliyev tez-tez tərbiyyəçilərə səfər edir, şəxsi ətraf xidməti ilə yaxından tanış olur. Əsgər və zabitlərin qayıbları ilə maraqlanırdı. Bunlar da etmiş əkanlıqla bərabər mənəvi saflığı, əqidə tövbüdür. Vəzifə borusuna sadaqəti hərbçi kadrların başlıca keyfiyyətləri hesab edir.
Azərbaycanın 180 şəxsi olacaq. Biz Azərbaycan torpaqlarının bir qarşına, bir metrində əlimizdən verməyəcəyik. Azadlıq və istiqlaliyyət hər bir xalqın milli sənəddir. Dövlət, ölkə nə qədər çox xalqı birləşdirsə, bir o qədər zəngi olur. Çünki onların hər biri ümumdünya mədəniyyətinə və sivilizasiyasına öz töhfəsini verir. Xalq və ordunun birliyi həm xalqın qüdrətini artırır, həm də ordunu daha da qüdrətli edir. Müstəqillik yolu qədər çətin yol yoxdur. Xalq azadlıq uğrunda mübarizə apararkən qurbanlar verir. Keçmişdə də belə olmuşdur. Bu gün də belədir. Gələcəkdə də belə olacaq. Xalqın, dövlətin talimi hər bir insanın talimə çəkilməlidir. Ilin sonu 1994-cü ilin əvvəli. Bu tarixdə Azərbaycan ordusu ən uğurlu döyüş tapşırığından biri tamamladı. Horadiz əməliyyatında qazanılan qələbə düşməni dərindən sarsıtdı. Füzuli rayonunun 22 kəndi və bir qəsəbə işğaldan azad edildi. Bu həm də silahlı qüvvələrimizin gücünü, qüdrətini təsdiq idi. Rəsmi rəvan 1994-cü il mayın 12-sində təmas xəttində atəşkəs haqda müqavilə imzalamağa məcbur oldu. Atəşkəsdən sonra Azərbaycanda ordu quruculuğu sürətləndi. Şəxsiyyət mənəvi psixoloji hazırlığı, döyüş qurumuna yüksəldi. Bunlar da Heydər Əliyev deyildi. İnanıram ki, mənim haqqda çatdıra bilmədiyim taliyyə üçün məsələləri, planları, işləri sizin köməyiniz və dəstəyinizlə İlham Əliyevə çatdıra biləcək. Mən onu özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyirəm. Torpaqlarının bütövlüyünü görmək kimi, ən müqəddəs arzu ilə yaşayan bir xalqın ümidlərinə doğrultur.
2016-cı il aprel ayının 1-dən 2-sindən keçən gecə Azərbaycan ön xətt bölgələri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələri tərəfindən intensiv artilleriya atəşinə məruz qaldı. Naxçıvanda uğurlu günlük əməliyyatı, 2020-ci il Tovuz döyüşləri. Müzəffər Ali Başkomandanımızın rəhbərliyi ilə bu yol bizi zəfərə apardı. Bu döyüşlər ölkəmizdə xalq və prezident, xalq ordu birliyindən təcəssümünə çevrildi. Azərbaycan ordusu bir daha göstərdi ki, Ermənistan ordusu onun gücü qarşısında aciz və zəifdir. Bəli, ordumuzun şanlandı Tovuz döyüşləri, uğurlu günlük əməliyyatı, Azərbaycanın vətən müharibəsində qazanmış olduğu böyük zəfərin ilk qurbanları idi. Reşadətli silahlı qüvvələrimiz döyüşlərin başlanmasından keçən qısa müddətdə
Cəbrəlçı gəldi. Cəbrəl şəhəri, Xocabəndin Allahlar qəsəbəsi, Qızılı şəhəri, Zəngilan şəhəri, Qubadlı şəhəri, kənd və qəsəbələr. Vətəndaşlığın arzuladığı sözlərlə yekunlaşdırmaq istəyir. Cəbrayıl bizimdir, Füzuli bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Kəlbəcər bizimdir, Laçin bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Thank you.
20-ci il 8 noyabr Müzəffər ordumuz daha bir şanlı tarix yazdı. Kiyev 20-ci il 15 iyun Azərbaycan tarixində əlamət tapdı. Hal kendine vasıtasıyla tertip alınmaları hala devam ediyor. Bunun karşısında var. Orada İslam'ın
tarixi mütləq qeyd etməliyik. 2023-cü il, 23 aprel. Təşəkkürümü bildirmək istəyirəm ki, həm bizlərə,
xüsusilə gənc müəllimlərə daimi öz dəstəyinizi, o verdiyiniz istiqamətin nəticəsi edir, bütün görülən işlər və bu tədbirin ərsəyə gəlməsində daimi əziyyətli olan müəllimlərimiz Maqrə xanım, Aygün xanım, Mihbar xanım, öz həmkarlarım sizə təşəkkürümü bildirmək istəyirəm. Və uşaqlar, biz qalib qaldıq, bizim başımız ucaqdır. Dünyanın istənilən nöqtəsində biz uca başına gəlirik və bunu unutmamalısınız. 100 Bir yedirik! Geçməli! Bir yedirik! Bir daha beğenim.